medal aldığım vaxt, fəxri kürsüyə çıxdığım vaxt. Çox sevincli hissdir, qürur verici hissdir. Yox, qoymuyum. 2017-də Avropa çempion olduğum vaxt Litvada Kaunas şəhərində. Mənim böyük uğurlarım olub, bundan sonraki uğurum 2020-də Tokyo'da olimpiya çempion olmaq istəyirəm. Sudadan başqa heç bir idman növünə məşğul olmamışam. Mən onlara demək istəyirəm ki, çox çalışsınlar, çəkilən əziyyət yerdə qalmaz, məşq eləsinlər, davam eləsinlər.